Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının növbədən kənar 7-ci qurultayı keçirilib. AİK sədri, 6-cı çağırış Milli Məclisinin deputatı Səttar Mehbaliyev iştirakçıları salamlayıb və qurultayı açıq elan edib. Sonra Azərbaycanın dövlət himni səsləndirilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Reqlamenta uyğun olaraq qurultayın redaksiya və hesablayıcı komissiyalarının tərkibi və katibliyin üzvləri seçilib. Gündəlik təsdiqlənib. Qurultayın gündəliyinə təşkilati məsələ daxil edilib. Tədbirdə çıxış edən AİK sədri Səttar Mehbaliyev konfederasiyaya rəhbərlik etdiyi ötən müddət ərzində görülmüş işlərdən, qazanılmış nailiyyətlərdən, həmkarlar ittifaqlarının hüquqlarının, onların üzvlərinin əmək, sosial, iqtisadi hüquqlarının və qanuni mənafelərinin müdafiəsi naminə atılmış real addımlardan danışıb, göstəriciləri səsləndirib. Eləcə də Azərbaycan həmkarlar ittifaqlarının beynəlxalq nüfuzundan bəhs edib. Sonra Səttar Mehbaliyev Milli Məclisin deputatı kimi işinin çoxluğunu nəzərə alaraq AİK sədriliyindən istefa verdiyini açıqlayıb. Onun istefası səsə qoyulub və qurultay iştirakçıları tərəfindən qəbul edilib. Qurultayda AİK-in sədri vəzifəsinə seçki keçirilib. Sədr vəzifəsinə Azərbaycan Dövlət İdarələri və İctimai Xidmət İşçiləri Həmkarlar İttifaqı Respublika Komitəsinin qurultay nümayəndəsi Sahib Əliyevoğlu Məmmədovun namizədliyi irəli sürülüb və o, açıq səsvermə qaydasında yekdiliklə AİK-in sədri seçilib. Sahib Məmmədov ona etimad göstərən qurultay iştirakçılarına təşəkkür edib. Azərbaycan həmkarlar ittifaqlarının inkişafı, üzvlərinin əmək hüquqlarının qorunması, onlar üçün normalara uyğun iş şəraitinin yaradılması, istirahətlərinin təşkili və sağlamlıqlarının qorunması istiqamətində səylə çalışacağını vurğulayıb. Bildirib ki, konfederasiyanın fəaliyyətində bundan sonra da şəffaflıq, bərabərlik, inklüzivlik təmin etdiriləcək, qabaqcıl təcrübələr tətbiq olunacaq, xarici ölkələrin həmkarlar ittifaqları ilə münasibətlər genişləndiriləcək, eləcə də ölkəmizdə həmkarlar ittifaqlarının nüfuzunun daha da artırılması naminə real addımlar atılacaq.